Tekrar polis, Sultan Çağrı Polis Şubası'nın desteğiyle bizim mülki müdafaa koşullarının emektarları ve yanı sunduğundan onların kömüğüyle hemen arazide evakuasyon olmuşlar. Bu da yakında, böyle bir yakında yani böyle bir yaşayış mantıkası yoktu ki onlar Cazmaz, şəxsi heyət burada biz artıq neçə saatı müşahidə edirik. Əlindən gələn edir və onların səylərini, onların işini danmaq mümkün deyil. Kifayət qədər ümumiyyətlə prosesləri düzgün formada yerinə yetirirlər. Yəni yaralılar deyirlər, var, belə bir məlumatlar gəldi ki, deyilən üç nəfər arasında, şəxsi heyət arasında yaralı və tüfdən zəhərlənmə halları. Ümumiyyətlə həyatını itirən, ümumiyyətlə tüfdən zəhərlənmə belə bir fakt olur yoxsa? Deməli, birinci o qədər düzgün deyil, elədir. Mən naziz kimi və siz də mətbuat işçisini doğrudan da çox büyük dərinliyiniz göstərdilər və göstərdilər ki, belə bir alovun içinə yaxınlığına girmək. Hətta o da görür ki, əllərində uçaqları qoyarsınız, baxar versinlər. Onlar sonra çıxır, bırakır üçün təsəvvür edir. Bunlar çox cəsarətlə, çox qəhrəmanlıqla, qəhrəmanlıqla bizim həm pilotlarımız var, həm belə şəraitlərimiz çox qəhrəmanlıq. Ona ki, qaldı ki, kimsə yaralandı, heç bir nəfərində burun da yoxdur, heç bir zəhərlənmə faktoru yoxdur, heç bir nəfərə nə əməkdaşımıza, nə kənarda olan polis nəfərinə, heç bir xəsarət alan olmadı. Məncə sual biraz yersiz son sualımı verim. Hazırda xəbəri olmayanlar belə bir informasiyalar ayırlar ki, neçə saatdir yanğın davam edir, bəs niyə bu qədər vaxt getdi yanğının qarşısının alınması istiqamətində? 5000 kvadrat metrə yer var. Mən burada sivri ələtədədim. Orada da mən ölkədən verə bilərdim. Dedim ki, gözünüzdən görəsiniz. Ahalim də görsün ki, burada yanan ambarlardır. Ambar nədən ibarətdir? Qaxta dəmir konstruksiyalar. Qaxta yanır, qızışır, dəmir. Dəmir qızanda bilirsiniz ki, hansı tepratı görür. Və ora su dəyəndə, bax, az su görürsünüz, bu artıq o demək ki, bu artıq sönür, soyulur. Burada onun geç sönməsi söhbəti ərazinin böyük olmaz. 5 minutlardan gedir. İndi yalan və soyulan yer 1000 kvadratdan gedir. 4000 kvadrat artıq söndürülür. Və soyulur. Yəni burada heç bir başqa bir şey yoxdur. Normativ qaydalara görə hətta mən deyərdim ki, 2 dəfə sürət artır. Söndürmə, soyutma sürəti normallardan 2 dəfə. Çox sağ olun. İndi ərazinin bir balaca təkərik. Yox, mən sizə söndürülən namusə girmiş, girmiyor. Məndən narahat olmuyor. Mən bu ayaqdan buradayım.